Sabahınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Hər birinizi xoş gördük. Artıq deyək ki, 15 günə yaxındır ki, bir-birimizdən ayrı düşmüşük. İnanın ki, mən sizin üçün səmimi sözümdə çox darıxmışam. İndi nə qədər bilmirəm, siz mənim üçün darıxmışsınız, bunu deyə bilmərəm. Amma mən doğrudan sizin üçün darıxmışdım. Sizin üçün, bizim hörmətli tamaşaçılarımız üçün, elə bax bu dəqiqə studiyada qarşımda dayanan operatorlarımız üçün və sevimli qonaqlarımız üçün. Biz Türkiyə deyik, böyük bir nümayəndə heyəti olaraq, Azərbaycandan nümayəndə heyəti olaraq və nümayəndə heyətimizin də rəhbəri hörmətli millət vəkilimiz Qənirə xanım Paşayeva idi. Türkiyənin bir çox şəhərlərini paytaxtından tutmuş, uzaq-uzaq bölgələrinə qədər gedib çıxdıq. Deyək ki, bir 10 şəhərini gəzdik və Qarabağ münaqişəsi ilə, Qarabağ müharibəsi ilə bağlı bir çox konferanslarda, bir çox tədbirlərdə, simpoziumlarda iştirak elədik. Əli bəy Hüseynzadənin hər biriniz bilirsiniz ki, cənab prezidentin də sərəncamı var, 150 illik yubileyi keçiriləcək. Bax, bu ərəfədə ilə Türkiyədə də bir çox tədbirlər, bir çox konferanslar keçirildi ki, bizim nümayəndə heyətimiz də bu konferanslarda iştirak elədi. Çox uzun söhbətlərimiz var, sizinlə bölüşəsi çox məqamlar var. Özümüzə gələn günlərdə mütləq bax bu görüşlər, bu tədbirlər barəsində sizə qısa-qısa xülasələr, qısa-qısa süjetlər təqdim eləyəcək. Ona görə mütləq fikriniz, diqqətiniz Lider Televiziyasının səhər çağı proqramında olsun. Bu səhərdə sizin üçün çox gözəl, maraqlı bir proqram hazırlamışıq. Proqramımızın qonağını sizə təqdim eləmək istəyirəm. Proqramımızın qonağı tarix müəllimidir, 6 saylı məktəbin tarix müəllimi, həm də tarix metod birləşməsinin rəhbəridir. Elmi müəllim İmanov bu səhər, səhər çağının qonağıdır. Xoş gəlmişsiniz müəllim, səfa gətirmişsiniz. Və hər səhər olduğu kimi səhər çağının musiqili qonaqları da var, əzizlərimiz. Musiqili qonağımız isə Aslan Hüseynovdur. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Görməsəm olmaz, bu qədər olmaz, görməsəm olmaz. Səni bugün canım cananım sevməsəm olmaz. Bu qədər olmaz, görməsəm olmaz. Səni bugün canım cananım sevməsəm olmaz. Sevməsəm olmaz, bu qədər olmaz, görməsəm olmaz. Səni bugün canım cananım sevməsəm olmaz. Görməsəm olmaz, bu qədər olmaz,
görmesem olmaz. Seni bugün canım cananım sevmesem olmaz. Bu kadar olmaz, görmesem olmaz. Seni bugün canım cananım öpmesem olmaz. Bu kadar olmaz, görmesem olmaz. Seni bugün canım cananım sevmesem olmaz. Bu kadar olmaz, görmesem olmaz. Seni bugün canım cananım öpmesem olmaz. Teşekkür ederim. Sabahınız hayır. Buyurun eyleşin. Buyurun eyleşin. Hər biriniz xoş gəlmisiniz. Çox bizim çox hörmətli müəllimimiz də xoş gəlib. Doğrudan hörmətli tamaşaçılarımız, hər zaman bizim proqramımızda müəllimlər olanda bizim üçün bu şərəf olur. Doğrudan da müəllimlərimizə bizim həddindən artıq hörmətimiz var, məhəbbətimiz, sevgimiz var. Çünki ən azından nə öyrənmiş isə, düzdür mü Aslan? Nə öyrənmiş isə onların sayəsində öyrənmişik və öyrənə bilmədiklərimizi də indən sonra müəllimlərin sayəsində öyrənəcəyik. Müəllim, bax siz tarix kitablarına rəy verirsiniz. Bu çox önəmli bir məqamdır. Çünki tarix kitabına mənə elə gəlir ki, rəy verən insan artıq o tarix kitabında yazılan məqamların doğruluğuna 100% o qədər inanmalıdır, o qədər bilməlidir ki, bunlar dəqiqdir və ona düzgün, belə gözəl şəkildə müsbət rəyini verə bilsin. Təşəkkür edirəm ilk öncə dəvətinizə və verdiyiniz qiymətə görə. Həqiqətən də dərsliklər dövlətin strateji siyasətini həyata keçirən ən önəmli vasitədir. Bəli. Müasir dövrümüzdə dərsliklər mərhələ-mərhələ, pillə-pillə, illərin süzgəcindən keçərək müəyyən səviyyəyə gəlib çatıb artıq. Dərsliklərdə olan məqamlar, mövzular, dərsliklərdə olan mahiyyəti hər kəs üçün sadə formada aydın olan elə ətraflı və dəqiq formada verilən məsələlər olmalıdır ki, burada həm şagirdlər, həm müəllimlər, hətta deyərdi valideynlər belə bundan bəhrələnərkən bunu sadə dillə başa düşməlidir. Aydın səlist. Çox aydın səlist. Və burada milli dövlətçilik, milli maraqlar paralel şəkildə öz əksini tapmalıdır. Çünki şagirddə ilkin təsəvvürlər məhz dərsliklər vasitəsilə formalaşır. Və bu formalaşma əsasında şagird istər-istəməz özünün təsəvvüründə öz keçmişini, özünün bugününü və bunun kontekstində gələcəyini formalaşdırır, gələcəyini müəyyənləşdirir. Və burada onun özünün düşüncəsində formalaşan məqamlar əsasında, orada olan hadisələr əsasında o öz xalqı haqqında, o özünün dövlətçiliyi haqqında, o özünün keçmişi haqqında o yarandığı təsəvvür onda həm iftixar hissi, həm özündə qürur hissi və eyni zamanda tərbiyə edici, eyni zamanda oradan nəticə çıxardacağı məqamlara sökənməlidir. Və bunlar da eyni zamanda real tarixi faktlar əsasında. Ən əsası, bax, real tarixi faktlar. Real tarixi faktlar əsasında. Və həmin real tarixi faktlar şagirdin o analiz edib ortaya çıxardacağı məqamlar hər bir kəs üçün bir nümunə, hər kəs üçün bir dərs olmalıdır ki, biz hardan başlamışıq? Biz kimik, biz necə gəlib bura çıxmışıq, bura gələrkən hansı yollardan keçmişik və bu yollardan keçərkən biz nələrlə qarşılaşmışıq, kimlərlə qarşılaşmışıq, hansı hadisələrin, hansı burulğanların, bizə necə təsir olub, bəli, məsələlərin bizə təsir etdiyindən biz şagirdə təsəvvür yaratmalıyıq. Elmin müəllim, bax, çox yaxşı haldır ki, biz uğurlarımız haqqında gənclərimizi öyrədirik, düzdürmü? Müsbət qəhrəmanlarımız haqqında gənclərimizi öyrədirik. Amma hər bir ölkənin o keçdiyi tarixi yolda məğlubiyyətlər də olur. Və o məğlubiyyətləri gərək biz əslində o döngələrdəki səhv dönmüşük. Bax, onları gənclərimizə öyrədək ki, bizim artıq deyək ki, yaşımız getdi. Axı, sabahımızı quran gənclərdir. Gənclərimiz, bax, sabah o səhvləri eləməsinlər. Bax, tarix kitablarında mənim üçün çox maraqlıdır. İndi mən artıq neçə ildir orta məktəbi bitirmişik, düzdürmü Aslan? Neçə ildir bitirmişik və tarix kitablarını artıq biz vərəqləmirik. Orta sinif tarix kitablarını, dərslikləri demək istəyirəm. Bax, indiki hal-hazırdakı tarix kitablarımızda, orta məktəblərdə tədris olunan kitablarda o məğlubiyyət dönəmləri. Bax, onlar vurğulanırmı şagirdlərə? Yoxsa elə bizim dövrümüzdəki, sovet dövründəki kimi ancaq o qəhrəmanlar, qəhrəmanlar, qəhrəmanlar verilir? Xeyr, elə deyil. Tarixi hadisələr yalnız qəhrəmanlar, yalnız
uğurlar, müvəffəqiyyətlər üzərində qurulmur. Müasir hadisələrə baxanda da biz bilirik ki, məğlubiyyətlər, qalibiyyətlər paralel şəkildə davam edir. Və əsas məsələ mənə elə gəlir ki, odur ki, şagird birinci real tarixi şəraiti anlamalıdır. Real tarixi dövrü başa düşməlidir ki, bizim o bəhs etdiyimiz dövrdə yaşadıqlarımız hansı real tarixi şəraitə əsaslanırdı? Bizim orada hansı dövlətimiz vardı? Bizim o dövrdə ətrafımızda olan qonşularımız kim idi? Bizim dövlətçiliyimizin gücü, qüdrəti nə dərəcədə idi? Bu məğlubiyyətlərin səbəbləri analiz edilib ortaya çıxarılmalıdır. Və şagird başa düşməlidir ki, təbii ki, dünyanın bugün müasir super gücləri olan dövlətlərin özləri uzun müddət hansı ölkələri müstəmləkəsi əsarəti altında qalmışlar. Tarix həqiqətən də keçməkeşli bir dövrdür. Şagird bu məğlubiyyətləri başa düşüb analiz eləməlidir ki, nə üçün baş verdi o? Və bu baş verərkən bunu doğuran səbəblər nə idi? Hansı real faktlar əsaslanırdı? Hansı real şərait əsasında bu baş vermişdi? Və ən önəmlisi mənə elə gəlir ki, bu məğlubiyyətlər bugün bizə necə təsir eləyir? Biz bundan hansı nəticəni çıxardırıq? Bax, ən əsas o. Ən əsas mənə elə gəlir ki, budur. Çünki belə bir ifadə var. Tarixi bugün öyrən, keçmiş sənin üçün müəllimdir. Əgər sən bundan nəticə çıxartmasan, gələcək səni cəzalandırar. Ona görə də hökmən kitablardakı o məğlubiyyətlər məsələsi dediyiniz məsələ o qabardılarkən, bildirilərkən, amma milli qürur, milli o mənəviyyat məsələləri o şagirdin gözündə sındırılmamalıdır. Şagird ancaq düşünməməlidir. Nə üçün biz hər zaman məğlubiyyətdən danışırıq? Və bu əsasda o həqiqətən də analiz edilib ortaya çıxarılmalıdır ki, təbii ki, sən elə bir geostrateji, coğrafi mövqeyi olan yerdə yerləşirsən ki, sənin özünü qorumağın elə də asan məsələ deyil. Bu bir rəqabətdir, bu bir mübarizədir. Dünyada o yer kürəsi deyil. Doğrudan da orada rəqabətdir və ən azından bax sizin dediyiniz kimi elə bütün bunları gənclərimizə, şagirdlərimizə, o təzə deyək ki, o vətəndaşlıq hüququ qazanan gənclərimizə müəllimlərimiz öyrədirlər, hörmətli tamaşaçılarımız. Çox zaman valideynlərimiz, müəllimlərimiz arasında, orta məktəb müəllimləri arasında bir balaca fikir ayrılığı olur, bir balaca bir-birlərindən narazılıq olur, amma ən azından onu bilməliyik ki, nəyi öyrədirlərsə bizim uşaqlarımıza, bizim gənclərimizə yalnız və yalnız müəllimlərimiz öyrədirlər. Belə səviyyəsi aşağı, müəllimin pisi, müəllimin əsəbisi yoxdur müəllimlərimizə can qurban. Və bu arada hörmətli tamaşaçılarımız, biz də sponsorlarımıza bir təşəkkür eləmək istəyirik, verilişimizə dəstək olan sponsorlarımıza. Ömür Klinikasının adını çəkmək istəyirik, hörmətli tamaşaçılarımız. Səhhətinizdə bir problem varsa, vaxt itirmədən Ömür Klinikasına müraciət edə bilərsiniz. Ən əsası, Ömür Klinikasında hər bir xəstəliyin diaqnozunun dəqiqləşdirilməsində mühüm rol oynayan ixtisaslaşmış ultrasəs mərkəzi fəaliyyət göstərir. Ultrasəs müayinə aparatı demək olar ki, şəhərimizdə, paytaxtımızda bütün klinikalarda var. Amma Ömür Klinikasında bunun fərqi ondadır ki, 4D rejimli ultrasəs aparatından burada istifadə olunur və döyünün ana bətnində olarkən bütün fiziki qüsurları əvvəlcədəndən bilinir. Döyünün gözündə, əlində, ayağında hər hansı bir fiziki qüsur varsa, elə ana bətnində olarkən bax bütün bunlara riayət edib bütün bunları dəqiqliklə görmək olar. Bax bu ultrasəs aparatından istifadə eləmək üçün buyurun müraciət edin Ömür Klinikası və Ömür Klinikasında bütün bu işlərə rəhbərlik eləyir. Deməli, tibb üzrə fəlsəfə doktoru Gülnarə xanım Sultanqızı müraciət eləyə bilərsiniz. Sayın qrupa biz öz adımızdan təşəkkürümüzü bildirmək istəyirik. Çünki hər zaman bizim tamaşaçılarımızın cibini nəzərə alaraq yeni-yeni kampaniyalara imza atır Sanni Qrup, yeni-yeni endirim kampaniyalarına ürəyiniz istəyən malları ən aşağı kredit şərtləri ilə məhz elə paytaxtımızda Sanni mağazalarından əldə edə bilərsiniz. Tək şəxsiyyət vəsiqənizi təqdim eləməklə. İndi bizim video çarxlarımız var, hörmətli tamaşaçılarımız. Gəlin birlikdə bax bu çarxları izləyək. Qadın sonsuzluğuna Ömür Klinikasında fərqli və fərdi şəkildə yanaşılır. Sonsuzluğun səbəbləri müasir texnologiyalar, ultrasəs və laboratoriya avadanlıqları vasitəsilə hüceyrə səviyyəsində araşdırıldıqdan sonra pasiyentə yalnız Ömür Klinikasına məxsus kompleks müalicə paketi tətbiq olunur. Hörmətli
Hörmətli bəylərimiz, doğrudan da xanımların könlünü almaq istəyirsinizsə, buyurun onları da götürün, gedin Sanni mağazasına. Mütləq əgər küsülüsünüzsə barışacaqsınız. Əzizlərimiz, bizim növbəti musiqili qonağımız var. Musiqili qonağımızı təqdim etmək istəyirəm. Sevda xanım Kazımova bu səhər çağının qonağıdır. Buyurun, xoş gəlmisiniz. Xoş gəlmisiniz xanım. Əladır oynamaq. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Çox sağ olun. Çox gözəl pozitiv enerji gətirdiniz bizim proqramımıza. Çox sağ olun, çox sağ olun. Mən də sizi görəcək orada çox gözəl auranız var. Çox sevindim ki, sizi bugün gördüm. Ümumiyyətlə, Lider televiziyasının aurası gözəldir. Sağ olun. Xoş gəlmişsiniz, hər zaman siz gələsiniz. Ümumiyyətlə, bax, Aslan müəllimin həmişə oxuduğu mahnılarda bir tarixi məqam keçirdiniz, Elmin müəllim? Yəqin ki, diqqət eləmişsiniz. Mütləq o oxuduğu mahnılar, bir üç dənə mahnı yazdırırsa, artıq dördüncü mahnısı bir türk toplumlarının birliyidir, bəli, bir türk xalqlarıdır, bir türklüyümüzdür, soyumuzdur, kökümüzdür. Əslində bu tarixə olan hörmətdir, sevgidir. Buna görə təşəkkür edirik sizə. Həm də vətənpərvərlik olmalıdır. İfaçı ancaq sevgidən oxumamalıdır. Seriallar ancaq sevgidən olmamalıdır. Nə bilim, bu tarix nə deməkdir? Tarix elə vətənin hər bir bizim gününü, şəxsiyyət vəsiqəmizdir. Bəli, bəli, ona görə də mən indi siz söhbət ediniz, mən belə bir fikrə gəldim ki, bizim çox gözəl tariximiz var. Olsun məğlubiyyətlər də hər amma bir... Amma şərəfli tariximiz var, bəli. Bəli, amma məsələn, qonşu Ermənistanı götürəndə onların siyasətidir, nə demək, onlarda elə ancaq məğlubiyyətdən danışırlar. Bizi vurdular, bizi döydülər, bizi genosid oldu. Amma məsələ burasındadır ki, onların bax o dediyiniz o məğlubiyyətlər ancaq onu nəyə söykənir? Nənəm belə deyirdi, babam belə babam deyirdi. Belədir, ancaq bəli, rəvayətlərdir. Bəli. Amma bizim, deyək ki, tarix müəllimiz daha yaxşı bilir. Bəli. Bizdə amma faktlar var. Onların dedikləri heç bir real fakta əsaslanmır. Sadəcə ehtimallar əsasında, güya qulaqdan qulağa eşitdiklərini. Bəli, rəvayət, və bunlar da hamısı bəli, boş iftiradan başqa bir şeydir. Çünki bunlar heç bir arxiv sənədlərinə əsaslanmır. Heç bir rəsmi dövlət qaynaqlarına əsaslanmır.
Bunlar hansı ehtimallar əsasındadır. Bu heç bir real kökü. Allah eləsin elə şeylər eşitsinlər. Bundan sonra da. Nənələrindən, babalarından. Elə mənim, bax bu yaxınlarda biz Giresun'daydıq. Türkiyənin Giresun'undaydıq. Deməli Giresun Universitetinin rektoru, bizim Azərbaycanlı həm yerlimizdir, Profesör Aygün xanım Attar. Tarixçidir bu xanım və Qarabağın tarixi ilə bağlı çox məqamları üzə çıxardan bir xanımdır. Bax çox gözəl məqamlar o izah eləyirdi. Orada ümumiyyətlə biz orada olduğumuz müddətcə bizim tariximizin o müəyyən dönəmləri ilə bağlı çox faktlarla qarşılaşdıq. Hansı ki, məsəl üçün, o faktlar hələ üzə çıxmamış faktlardır. Məsələn, Zəngəzurun verilməsi ilə bağlı müəyyən faktlar var idi. 1947-48-ci illərdə azərbaycanlıların kütləvi surətdə deportasiya olunması, köçürülməsi ilə bağlı müəyyən faktlar vardı. Hətta elə faktlar deyirdilər ki, bu faktlar gedib dayanırdı 1943-cü ildə Stalin-Ruzvelt-Churchill görüşməsində, Tehran görüşməsinə gedib dayanırdı. Çox maraqlı faktlardır. Ümumiyyətlə, bax, Atatürk'ün çox gözəl bir fikri var. Deyir ki, tarix yazmaq yaxşıdır, amma onu yaratmaq. Bəli. Ən əsası odur. Tarixi yazırıq, amma tariximizi sonra gərək örgədək gənclərimizə. Örgətməsək, onun nə mənası var ki, yazmaq? Tamamilə doğrudur. Bilirik ki, biz uzun müddət Rusiya İmperiyasının, ardınca isə 70 il ərzində biz Sovet İmperiyasının əsarəti və müstəmləkəsi altında olmuşuq. Bəli. Və bu, real şərait əsasında real tarixi faktlar gizlədilib, saxtalaşdırılıb. Çünki bunların hamısı o dövrün Rusiya Sovet arxivlərində hamısı sənədlər dəyişdirilib, real faktlar örtbastır edilib. Bəli. Ona görə də müasir dövrümüzdə yeni-yeni məlumatlar, yeni-yeni arxiv sənədlərinin üzə çıxması həqiqətən də günümüzdə çox şeylərə aydınlıq gətirər. Çox şeylərin üzərindəki o qara pərdəni götürər. Bəli. Reallıqlar daha aydın ortaya çıxar. Təbii ki, biz bir şey aydınlaşdırmalıyıq. Bunların heç biri təsadüfi deyil. Bunlar bizə qarşı, Azərbaycan və Türk dövlətçiliyinə qarşı sistemli şəkildə qurulmuş, planlaşdırılmış, tarix səhnəsindən silmək strategiyasının bir planın bir parça hissələridir. Sadəcə rəqəmlər illər dəyişilir, mahiyyət eynidir. Eynidir. Yüzilliklər keçir və hadisələr davam edir. Hadisələr tarixi, eynisi tarixi ilə. Tarixi faktlar hamısı bunu sübutə edir. Əsrin əvvəli, əsrin sübuta yetirir. Sonu. Bütün keçmişimizə baxdıqdan biz görürük ki, ərazilərimizin bizdən qoparılması, bunlar mərhələ-mərhələ düşünülmüş şəkildə müəyyən qədər bir çox hallarda bunun qarşısı alınıb Azərbaycanın müəyyən dövlət xadimləri tərəfindən, bəli, Azərbaycanın elm adamları, ziyalılarımızın bu sahədə böyük əməkləri olmuşdur. Amma bu proses dayanmayıb və dayanmaq fikri də yoxdur. Həqiqət odur ki, güclü olmaq məcburiyyətindəsən. Güclü olmaq üçün hökmən əsas hərbi sahədən getmir. Bəli. Sən beyində, şuurda güclü olmalısan. Əgər sən təfəkkürdə güclü olsan, təbii ki, səni yetişdirdiyin gənclərin o beynində bunu elə formalaşdırarsan, elə bunu bünövrəsini qoyacaqsan ki, onların yetişdirdiyi, onların gələcəkdə davamlı şəkildə Azərbaycan dövlətçiliyini qorumaq istənilən arenada, siyasi, idman, istənilən mədəniyyət sahəsində, hərb sahəsində, hər kəs öz sahəsində müəyyən profesionallığa çata və bu dövlətçiliyi qorumaq üçün əlindən gələni vətəndaşlıq borcu kimi üzərinə düşəni yerinə yetirməlidir. Bu sahədə təbii ki, orta məktəbdə şagirdlərin ən önəmlisi, ailələrin böyük rolu var burada. Çünki, valideynlərin? Təbii ki, burada bir məsələyə diqqət yetirək. Bütün məsələlərə məktəb aspektindən yanaşmaq məncə doğru deyil. Şagird məktəbə gələnə qədər ən azı 1-5-6 yaş keçir. Təbii ki, o yaş dövründə uşağın beynində çox şey yaratmaq olar ailə olaraq. Bizim bir düşüncəmiz olmalıdır. Mən ifadəsi aradan qalxmalıdır. Biz ifadəsi ortaya... Biz. Bəli, biz ifadəsi ortaya gəlməlidir. Biz bir şey başa düşməliyik ki, bizi Azərbaycan, Türk dünyasını düşünülmüş formada tarix səhnəsindən silmək istəyirlər. Qədimə biraz qaydaq. Qədim deməyə çox uzaq keçmiş deyək. Qədimə getməyək. 18-ci əsr deyək. 18-ə qaydın, 47-yə qaydın, 88-ə qaydın. Yekaterinanın şərq məsələsi var. Bəli, ondan qaba Piotrun. Türk dünyasını Osmanlının Avropadan silib, xəritədən atmaq bəli. Və Qafqaz uğrundakı o mübarizədə Türk-İslam amili sıxışdırıb çıxarmaq. Bəli. Bu bir strategiyadır. Bugün bəli. Də o proses davam edilir. Müxtəlif rollar əslində adlar dəyişilsə də, amma mahiyyət eynidir. Mahiyyət elə o Piotrun qoyub getdiyi, həmən o yazdığı ki, o şərq sahillərinə, şərqə doğru eniş eləmək. Rus əsgərlərinin ayaqları isti dənizlərdə olmalıdır. İsti dənizlərdə, yəni, dəli Piotrun dediyi kimi. Bir mahiyyət bilirsiniz, var. Mən bu indi tarix məktəbdə oxuyanda ən sevdiyi dərs tarix idi. Və, o hiss olunur sizdə. Bəli. Və bilirsiniz nə maraqlıdır? Mən indiyə bu qədər bu günə qədər maraqlıdır ki, mən heç vaxt qəbul eləməmişəm Sovet imperiyası.
Sovet imperiyası ümumiyyətlə olmayıb. Sovet imperiyası, yəni o vaxtı Rus imperiyası davamıdır onun. Dedilər ki, Sovet imperiyası bizi sürgün elədilər, Sovet vaxtında sürgün elədilər. Yəni bizi imperiya sözünün ifadə... Qazaq mı sürgün elədi, Qırqız mı sürgün elədi, Özbək mi sürgün elədi, kim sürgün elədi? Bu Rusiyanın siyasətidir, elə o imperiyanı yığmaq da, hamısı da. Yəni, bir məsələ aydınlıq bunu Ruslar gələk başa düşür ki, bu bunların tarixidir də, bu olmalıdır. Biz indi, hər Rus, indiki Rusları pisləmirik ki, amma bu onların tarixidir. Sözsüz ki, yəni... Təbii ki, orada olan ya Qazaq və yaxud Qırğızı demir, orada rol oynayan təbii ki, yəni bu dövrün əsas aparıcı dövlət Rusiyadır. Həmən imperiyaydı, həmən Rus imperiyası. Aslan müəllim, rast ki, elə siz bu məqamda, bax, o, bütün o türk soylu xalqlarının adlarını çəkdiniz, onda da sizdən bir mahnı istəyəcəyik. Amma bilmirəm, o mahnınız o mən istədiyim mahnıdır, yoxsa yox, hal-hazırda. Bu da gözəl bir mahnıdır. Keçən ilin mahnısı oldu, Heydər Əliyev sarayında mükafatlandırıldı. Sözlər xanım İsmail qızı, musiqi Sevinç xanım Toyuq qızı, çağır məni. Buyurun, çağırın görək kimi çağırırsınız. Sensiz geçen ömür hayaldı, senli günlerde harda kaldı. Seni menden gemli rüzgar mı aldı? Şirin yuhu sona yetermiş, bir gün gelen bir gün gedermiş. Ürek keder yuvasına dönermiş. Çağır beni gelim yanına, çağır yine yuhularına. Çağır yandım bu hasretin oduna. Çağır sensiz dözmek çetindi, senli ömrüm tekçe senin. Çağır gelim lah o dünyaya indi. Hey çağır gelim yanına indi. Geri kaytarak ötenini çok gözlemişim, ahı seni. Yine de bakır gözlerime, gizlice yüreğine konak çağır beni. Geri kaytarak öteni çok gözlemişim, ahı seni. Yine de bakın gözlerime, gizlice yüreğine konak çağır beni. Bir cevap var, ne gün doğur ne de yağır gar. Beni sensiz geçen günlerden kopar. Bu dünyadan bezmek olarmış, sensiz ölen sensiz kalarmış. Göyden yere gem yağışı yağarmış. Çağır beni gelin yanına, çağır yine yuhularına. Çağır yandım bu hasretin oduna. Çağır sensiz dözmek çetin, senli ömrüm tekşe senin.
çağır gelim lafı dünyaya indi. Çağır gelim yanına indi. Geri gaytara öte beni. Çok gözlemişim, ahı seni. Yine de bakır gözlerime. Gizlice yüreğine konar çağır beni. Geri gaytara öteni. Çok gözlemişim, ahı seni. Yine de bakır gözlerime. Gizlice yüreğine konak çağır beni. Teşekkürümüzü bildirir, teşekkürümüzü bildirir. Yine bu arada biz de məqamından istifadə edərək verişimizə dəstək olan sponsorlarımıza təşəkkür eləmək istəyirik, hörmətli tamaşaçılarımız. Ömür Klinikasının adını çəkmək istəyirik. Çox zaman görürsünüz ki, bəzən bizim yaşlılarımız, valideynlərimiz əllərində, ayaqlarında keyləşmədən əziyyət çəkirlər, bir balaca şikayətlənirlər. Bax, bunun üçün müraciət edə bilərlər Ömür Klinikasına. Zəli terapiyadan çox yaxşı istifadə eləməklə ümumiyyətlə aşağı ətraflarda arteriya və venaları müayinə və müalicəsini də aparırlar Ömür Klinikasına istifadə eləmək olar. Və bax, bütün bunları damar cərrahı, tibb üzrə fəlsəfə doktoru Ceyhun Hüseynov həyata keçirdir. Ona görə elə hörmətli gənclər, valideynlərinizi birbaşa götürün, aparın Ömür Klinikasına. Bax, sizə şikayətlənirlər ki, əlim, ayağım uyuşur, keyişir. Bütün bu problemlər qısa bir müddətdə aradan qalxsın. Növbəti təşəkkürümüzü eləmək istəyirik Sanni mağazalarına. Şəxsiyyət vəsiqənizi götürürsünüz, yollanırsınız Sanni mağazasına. Biz xüsusilə bəylərimizin nəzərinə yetirmək istəyirik ki, götürürsünüz xanımları da, aparırsınız Sanni mağazasına, ürəyi istəyən malları alırsınız və xırda-xırda qısa-qısa bax pulunu ödəyəcəksiniz. İl boyunca çox aşağı kredit şərtləri sizə təqdim eləyirlər. Bax, belə bir şəraiti sizə paytaxtımızda yalnız və yalnız Sanni mağazası təqdim eləyir. Mütləq istifadə edin. Əzizlərimiz, indi sizinlə bərabər ayrılırıq reklam dəqiqələrinə. İzləyirik reklamları, daha sonra birlikdə səhər çağındayıq. Hörmətli tamaşaçılarımız, proqramımız davam eləyir. Bu yaxınlarda statistik göstəricilərə görə belə bir araşdırma aparıblar. Deməli, gənclər arasında sosial şəbəkələrdə gənclərin marağı nəyə daha çoxdur? Deməli, fransızlar arasında məlum olub ki, fransızlar daha çox bilgi ilə maraqlanırlar. Yəni, sosial şəbəkələrdən, internetdən bilgi toplamaq üçün istifadə edirlər. İngilislər daha çox xəbər axtarırlar, yəni xəbər toplamaq üçün. Türk toplumları arasında isə araşdırma aparılanda məlum olub ki, Türk toplumları daha çox əylənmək üçün istifadə edirlər. Bax, bu doğrudan da məyus edicidir. Hörmətli tarix müəllimimiz buradadır, elə ona müraciət eləmək istəyirəm. Çünki bizim elmi müəllimimiz, hörmətli tamaşaçılarımız, həm də metod birləşmənin, tarix üzrə metod birləşmənin rəhbəridir. Ümumiyyətlə, müəllimləri bax, hansı istiqamətə döndərir? Ki, uşaqlarda tarix fənninə qarşı maraq, sevgi, məhəbbət oyatsınlar. Yəni, uşaq bir internet qarşısında əyləşəndə bir tarixi fakt axtarsın, görsün o hardan gəlib, necədir, maraq necə oraya oyatmaq olar? Doğrusu, müasir dövrdə bu sosial şəbəkələr bəlkə də ən böyük silahdır. Əgər bundan düzgün istifadə etsən, bu gənclərimiz də sosial şəbəkələrə həddən artıq böyük maraq göstərirlər və bu maraqdan təbii ki, elm təhsil istiqamətə yönəldilirsə, bu daha çox keyfiyyətli olar. Amma təəssüf ki, bizdə həm şagirdlərin, ümumiyyətcə gənclərin bu istiqamətdə maraqları çox təəssüf ki, daha çox əyləncə istiqamətindədir. Orta məktəblərdə də bəli, bizim dərslərimizdə, biz müəllimlərlə keçirdiyimiz iclaslarda da ən xüsusi diqqət yetirdiyimiz məqamlar odur ki, şagirdlərin elektron dərslər vasitəsilə, onların hazırladığı slaytlar vasitəsilə, onların əldə etdikləri o evə verilən o slayt tapşırıqları əsasında bunların maraqlarını bu istiqamətə yönəltmək lazımdır. Çünki istər-istəməz şagirddə və hər bir vətəndaşda bir refleks var. Evə gedəndə istər-istəməz birinci kompüter açır. Bəli. Və bu kompüter açanda da təbii ki, o özünə daha çox, hər kəs öz maraq çərçivəsində daha çox istiqamətlənir. Bugün şagirdlərdə bu istiqamətdə çox böyük işlər görülür. Həqiqətən də təsəvvür edin ki, mən inanmıram ki, bu dəqiqə elə bir dərs, elə bir sinif olmasın ki, orada şagirdlərin hansınsa bu sahədə anlayışı olmasın.
Və bu istiqamətdə həqiqətən də böyük əlləyişlər var. Düzdür, bu yetərlidirmi? Xeyir. Düzdür, bunun davamı, yəni nə dərəcədə gəlir, bu bir sual işarəsidir. Amma bu istiqamətdə görülən işləri də mənimlə gəlir, kənara atmaq olmaz. Şagirdlərin bu istiqamətdə, müəllimlər tərəfindən istiqamətləndirilməsində çox böyük rolu var. Çünki şagird ən çox qarşısında inandığı kimdir? Müəllimdir. Müəllimdir. Müəllimin sözü, əksər hallarda şagird nə düşünür? Müəllimdə ömür boyu yalan olmaz, müəllimin dediyi həqiqətdir və qanun şəklindədir. Və yenə dedim, burada bir daha qayıdıram, ailənin daxilində də. Ailə içərisində valideynlər, çünki ilk müəllimdir evdə. Onlar bu istiqamətdə evdə uşaq, çünki bütün günü kompüterin arxasında olur. Təbii ki, məktəbdə bütün günü kompüterin arxasında olmur, bu part arxasındadır. Müəyyən məqamlarda bu dərslərdən istifadə edir. Amma evə gedən ki, bu ancaq bundan istifadə edir. Evdə valideyn buna istiqamətləndirməlidir. Təbii ki, gəlib mütəmadi şəkildə maraqlanmalıdır, onun maraq dairəsində başa salınmalıdır ki, hər bir gəncin ən ümumdə vəzifəsi ilk növbədə vətəni üçün, ilk növbədə milləti, xalqının öz keçmişi üçün çalışmasıdır. Və biz demirik ki, bütün əyləncəsini kənara atmalıdır. Xeyr, bu istiqamətdə vaxtının bir hissəsində bunu ayırmalıdır. Çünki hər bir kəs onu bilir ki, gələcək gənclərin çiyinləri üzərindədir. Onlar hansı düşüncədə, hansı təfəkkürdə, hansı anlayışda böyüyərlərsə, o istiqamətdə gedəcəklər. Və bugün bünövrələri biz bu şəkildə qoyarıqsa, şagirdlərin, bugün şagird dediyimizi 5-10 il sonran isə mötəbər şəxslərinin biz dövlətimiz üçün, dövlətçiliyimizin qorunması üçün, onun möhkəmləndirilməsi üçün nə qədər böyük silah olduğunu anlamalıyıq. Bu sahədə həqiqətən də bu elektron vəsaitin çox böyük gücü var. Çünki baxırıq ki, təbliğatdır, bəli, birbaşa təbliğat. Sosial şəbəkə insanların paylaşdığı, insanların ünsiyyətinin ortaq məxrəcidir. Qohum qardaşım o qədər görmürsən, nəinki Facebook formada, dostlarım, düzdürmü? Çox operativ formada, çox sürətli formada, hamının eyni vaxtda daxil olabildiyi, hamının istifadə etdiyi gözəl bir sistemdir. Əgər onda gözəl olar ki, bunun nəticəsi gözəlliyə istiqamətlənsə. Mən bir müəllimimiz olsa nə dərdimiz? Mənim bir sualım var. Deməli, mənim oğlum 5-ci sinifə gedir və bu yaxınlarda gəldi, deməli oxuyur, mən fikir verirəm. Deyir ki, yazıblar ki, ermənilər məsələn 20 yanvarda ermənilər qırdı və tarz, bu bütün ancaq ermənilərdən söhbət gedir. Mən deyirəm ki, bu tarixdə də bu günlərdə biraz hardasa düzgün deyil də. Axı bu ermənilər dən belə deyək əvvəllə. Aslan mən başa düşdüm, aydın oldu mənim çünki sizin fikriniz. Yəni o sahədə də Elmir müəllim təsdiqləyir, mütəmadi işlər görülür. Tarix kitablarının yenilənməsidir, metod birləşmələrdə yeni-yeni məsəl üçün proşurlar çıxarılır. Bəl, çünki tarix elə bir məqamdır ki, bayaq Elmir müəllim qeyd elədi ki, açılmayan faktlar var. Hələ arxivlərdə yatan sənədlər var. Onlar açıldıqca sizin dediyiniz o faktlar istənləcək. Elmir müəllim, bax o konfransların birində çox gözəl bir fikir ortaya çıxdı. Siz biraz öncə qeyd elədiniz ki, uşaqlar günün bir neçə saatını internet qarşısında da, sosial şəbəkədə dostları ilə paylaşırlar. Məsələn, bax, belə bir fikir vardı. Dedilər ki, əgər hər bir uşaq, bizim azərbaycanlı bir gəncimiz, tariximizi bilərsə, doğru düzgün müəyyən məqamlarını, o paylaşdığı gənclər ki var, xarici ölkələrdə, çünki bizim gənclərimizin çox xarici dilləri bilirlər. Ayda bir nəfər əgər özünə dost qazanarsa, bu dost ildə 12 dost deyilir və 12 dosta il ərzində bu Azərbaycan həqiqətləri haqqında informasiyalar ötürərsə, deməli, hər bir insan, hər bir gənc evində oturub, qəşəng çay qarşısında, isti evində oturur. Onlayn təbliğat aparır. Təbliğat aparır. Bu gənclərimiz arasında əgər müəllimlərimiz bunu yaya bilsələr, təbliğat eləyə bilsələr, yəni fərq onda odur ki, yəni bir insan 12 nəfərlə artıq danışacaq, 12 nəfərə düzgün informasiya ötürəcək. Tamamilə doğrudur. Bax, bu yöndə necədir işlərimiz? Müasir dövrdə həqiqətən də sosial şəbəkənin gücü odur ki, bu sərhəd tanımır. Bəli. Bu istənilən qitədə, istənilən materikdə, istənilən ölkədə hər kəs özünə dost axtarır, dost tapır və öz düşüncələrini, öz duyğularını paylaşırlar. Bəli. Təbii ki, həmfikir olduğu insanlarla. Bu dediyiniz məqam çox önəmlidir mənə ilə gəlir. Çünki ümumiyyətcə mənə ilə gəlir ən güclü silah təbliğatdır. Bir hadisənin nə vaxt, necə olduğu, kimin günahkar olduğundan önəmli. Onu necə istiqamətləndirilir, onu necə çatdırılması vacibdir. Günü bugün. Biz 10 il, 15 il əvvəl yanaşsaq, Xocalı bu qədər tanınırdı mı? Xeyr. Xeyr. Artıq biz təsəvvür edirik artıq ki, New York kimi dünyanın ən böyük megapolis olan şəhərlərində artıq o afişalarda, o bəli görüntülərdə Xocalı öz əksini tapır. Artıq Amerikanın bir neçə ştatında, 14 ştatı rəsmən tanınır.
qanunverici orqan da bunu qəbul edə bilər. Bəli. İndi siz təsəvvür edin ki, bu dövlət istiqamətindədir. Hər bir vətəndaş birinci növbədə bir şey fikirləşməlidir. Mən dövlətim qarşısında nə edirəm və nə etməliyəm? Üçüncü sual, necə edirəm? Necə edirəm? Bəli, bilirsiniz, hər kəs fikirləşsə özünü yalnız mənim həyat tərzim, mənim ailəm və mən ifadələri bu bizi yalnız uçuruma aparar. Biz bir şey düşünməliyik. Bu mən ifadələri 410 min kvadrat kilometrli Azərbaycanı gətirib 86,6 min kvadrat kilometrə. Bəli. Çünki reallığı gəlin düşünək. Həyat, çox özür istəyirəm, cəngəllik qanunları ilə alınır. Bəli. Bu, güclü, zəifi unutmalıdır. Bu reallıqdır. Biz bunu nə qədər imdad düşüncəsi ilə diləsək də, bu reallıqdır. Və bu reallıqda ayaqlaşıb yaşamaq lazımdır. O, bu həyat sahədə, uğrunda mübarizə ki, var meşədə? Özdə bizim ən böyük üstünlüyümüz ondadır ki, bizdə gənc təbəqə daha çoxdur və daha çox sayı artır. Çünki biz sayı artımın baxımından irəli gedən ölkəyik. Bizim potensialımız çox güclüdür bu istiqamətdə. O istiqamətdən düzgün istifadə edilsə, hər şeyi dövlət və yaxud da ki, dərsli istiqamətində yox. Birinci insan şuurda düşünməlidir ki, fərdi qaydada hadisələr yanaşır. Bundan hər kəs üzərində düşənin cüzi bir hissəsini o formada etsə, biz bugün dünyanın bütün ölkələrində, bütün cəmiyyətlərdə tanınarıq. İnanıram ki, müəllimimizin sözünü, bax, bu dəqiqə valideynlərimiz eşidirlər və onu istiqamətləndirəcəklər şagirdlərimizi. Amma bu arada mən çox, əslən, mən istəyərdim ki, Sevda xanımdan bir mahnı istəyək. Olarmı? Olar Sevda xanım. Sevda xanım mahnılarının hamısını sevirik, qulaq. Yenə sizə bir səhər tezdən şən mahnı oxuyum. Şən olsa laf gözəl olar, çünki bundan əvvəl bir lirik mahnı dinlədik, buyurun.
ağlatmısan daha gülə bilmirəm mən. Məni elə ağlatmısan daha gülə bilmirəm mən. Məni elə ağlatmısan daha gülə bilmirəm mən. Məni elə ağlatmısan daha gülə bilmirəm mən. Təşəkkürümüzü bildirirəm. Ümumiyyətlə, Lidiya televiziyasında hər zaman bax belə biz gözəl müğənnilər dəvət edirik. Gözəl-gözəl mahnılar dinləyirsiniz və bizim ən gözəl elə musiqi proqramlarımızdan biri də solodur. Bax bu günləri hörmətli tamaşaçılarımız solonun qolağı Səyyad Əlizadə olacaq. Səyyad müəllimi sevənlər, onun pərəstişkarları solo verişinə baxmağı unutmasınlar. Sizin sözünüz yarımçıq qalmışdı. Nəsə demək istəyirsiniz? Bəli, mən bilirsiniz, müəllimin sözünə qüvvət. Yəni bu dövlət səviyyəsində çox gözəl təbliğat yəni aparır. Mən Qazaxıstanda yaşayanda o vaxtlar, Sovet vaxtı. Ancaq Ermənistanın xəbərləri də eşidirdi. Azərbaycanın xəbərləri çox zəif idi. Bu indiki zamanında, indiki vaxtda dövlət cənab prezidentimiz çox yəni belə təbliğat çox güclü gedir. Amma bunu tək dövlət eləməməlidir. Biz yəni, də, fərdi biz qaydada. Hər bir məsələn, Azərbaycanlı, belə özləri. Belə, mən hamı mənim kimi olsa Azərbaycan çoxdan zərbə. Yəni, özümdən söhbət edirəm. Doğrudan da, məsələn, gənclər öz aralarında çox eşmişəm, bilər ki, əşmə, nəyimə lazımdır, əşmə. Nəyimə lazımdır, nəyimə lazımdır. Mənlə nöqtü qardaşıma dəysin, məsələn. Gətirir siz deyən o kvadraturaya. O deyirsiz ki, neçə... 88 ona gəlir. Hər birimiz başa düşməliyik ki, ölkədən gedəndə məndən gedir, evimdən gedir, tariximdən gedir, biabırçılıq gəlir. Yəni onu çox maraqlıdır ki, bax, çox maraqlıdır ki, məsələn, bax, yəhudilərdə belə çox gözəl bir fikir var. Mən çox bəyənirəm o fikri. Deyir ki, bir yəhudi səhər-səhər evindən çıxanda ancaq onu düşünür ki, mən bu günləri öz xalqım üçün nə edəcəm? Yəni öz özüm üçün, ailəm üçün onlar artıq ikinci dərəcəyə keçir və evə qayıdanda fikirləşir ki, mən bu günləri xalqım üçün, dövlətim üçün nə etdim? Artıq bu fikir formalaşıb. Əgər biz bu günlərdə bax elə o tarix müəllimlərinin mənə elə gəlir ki, çiyninə düşən bir borcdur. Şagirdlərimizə o fikri formalaşdırsalar ki, evdən çıxandakı mən bugün nə edəcəm? Özüm üçün yox, bugün özümə köynək alacağım, şalvar alacağım, bugün anamın ad günüdür, gedib ona bir dəstə gül alacağım. Bunlar bir kənara. Bəs ümumilikdə toplum üçün nə edəcəm? Təbii ki, hətta o tərəfi qoyub, məsələn, güllər, çiçəklər əkilib. Onun üstündən tapdalayınca onun, nə bilməyəsiz, nazını çək. Nazını çək. Sənin yəni, bu da sənindir. Bunu arada bir eşdirsən ki, ay, haradasa narazıçılıq millət bildirir. Amma gərək biz də başa düşək ki, bizdən də çox şey asılıdır. Dövlət hər şey eləyir bizim üçün, hər şey. Bunu biz qorumalıyıq. Ən azından həmişə müəllimlərimiz, hörmətli tamaşaçılarımız, siz də razı olarsınız bizimlə ki, etalon olublar. Biz məktəbdə oxuyanda necə edirdik? Müəllim, məsəl üçün, düzdür, o vaxtın müəllimlərimiz hətta, deyək ki, o bufetə enməzdilər. Bufetə enəndə də elə səmitdən keçərdilər ki, onların yeməyini belə şagirdlər görməzlər. Hətta biz fikirləşirdik ki, görürsən müəllim də yiyirmi, görürsən müəllim də belə şeylər uşaqların arasında olurdu. Yəni, müəllim o əsl müəllim sözünü o qədər, o dərəcədə qoruyub saxlamalıdır ki, düzdür, bu günləri hörmət elədiyimiz müəllimlərimiz çoxdur. Bayaq dediyim ki, olan müəllimlər. Bəli, doğrudan da müəllimlərimiz çoxdur və tarix müəllimlərinin üzərinə elmi müəllim bu cəhətdə çox böyük yük düşür. Çünki istənilən məsələdə hər kəsin istiqamətləndiyi müəllim istiqamətində birinci tarix müəllimləri. Bəli. Mənə elə gəlir ki, hər kəs öz dərsində müəyyən vaxtı, məsələn 45 dəqiqənin bir 10 dəqiqəsini ümumi vətənpərvərlik istiqamətinə yönəltsə, mənə gəl bu daha çox vacibdir. Gözəl fikir. Çünki onsuz da biz reallığı deyək ki, sinifdə olan şagirdlər müəyyən o dəqiqə ərzində müəllimə qulaq asırlar. Sonra istər-istəməz yorulurlar və istər-istəməz gözü baxır sənə fikri başqa yerdə olur. Amma bir şeydə fikirləşək ki, hər bir yetişən şagird gələcəyin bir dövlətinin əsas aparıcı vətəndaşlarından biri olmalıdır. Bəli. Bunun üçün hansı istiqamətə getməyindən asılı olmayaraq, amma onun profilinə, seçdiyi sahədən asılı olmayaraq, hər kəs bir vətənpərvər olmalıdır. Vətənpərvərlik üçün hökmən, yenə deyirəm, orta məktəb dərslərində xüsusilə tarix müəllimlərinin, mən inanıram ki, bu istiqamətə çox işlər görürlər. Onların üzərinə böyük yük düşür. Azərbaycanın tarixi keçmişi ilə bağlı ümumi anlayışlar formalaşdırılmalıdır. Ümumi təfəkkür yaradılmalıdır. Şagirdlərdə baxış tərzi formalaşdırılmalıdır. Şagirdləri... Məllim, bunları siz eləməlisiniz. Bəli. Və bu şagirdləri tarixi yaxşı bilməlidir məncə. Çox sağ olun, təşəkkür edirəm. Və bu istiqamətdə mənə elə gəlir ki,
çox iş görülür həqiqətən də. Adi biz dərsliklərə gəlin bir də yanaşaq. Biz baxaq görək ki, dərsliklərimiz arasında nə qədər böyük fərq var. Mövzulara baxsaq. Adi, məsəl üçün, bir əvvəlki bir 25 ilin əvvəlinin şagirdi, yetişmiş insanı bir şey düşünürdü ki, 26-lar, Qırmızı Ordu, 11-ci Ordu, Kirovun heykəli, Lenin heykəli, 28 may əvəzi 28 aprel başa düşürdü. İndi bunların hamısının artıq təfəkkürdə dəyişilib. Dövr bunu dəyişib. Və müəllimlərin də üzərində böyük güc var. Dəyişiblər. Amma yenə dedim, hər şeyi müəllimlərin, xüsusilə tarix müəllimlərin üzərinə yüklənmək mənə elə gəlir ki, məsuliyyətdən qaçmaqdır. Bəli. Biz bu barədə müəllim xəbərlərdən sonra danışacağıq. Elə bu arada da biz Azərbaycanda və xaricdə baş verən ən son yeniliklərdən xəbər tutmaq üçün sədə informasiya buraxılışına ayrılacaq hörmətli tamaşaçılarımız. Amma öncə təşəkkürlərimizi bildirmək istəyirik verilişimizə dəstək olan sponsorlarımıza. Ömür Klinikasının adını çəkmək istəyirik. Hörmətli valideynlərimiz ilə uşaqlardan danışmışkən, əgər uşaqlarınızda bir halsızlıq, bir iştahsızlıq, yemir, yatmır, özünü narahat hiss edir, çəkisi azalır, arıqlayır, ona mütləq şübhələrin ki, bax bu uşaqda qurd xəstəlikləri baş qaldırır. Bax bunun üçün müayinədən keçirmək üçün və ən gözəl müalicəsini həyata keçirmək üçün Ömür Klinikasına müraciət edə bilərsiniz. Növbəti təşəkkürümüzü bildiririk Sanni qrupa. Sanni qrupda isə şəxsiyyət vəsiqənizi götürün, yollanın və ürəyiniz istəyən malları ən aşağı kredit şərtləri ilə ilkin ödənişsiz, faizsiz kreditlərlə əldə edin. Gəlin də sizinlə bərabər ayrılıq xəbərlərə. İzləyirik xəbərləri. Nəğməlidir həmən çınar Ay nurunda kimən çınar Kölgəsində izimiz var Nəğməsində səsimiz var Nəğməlidir qulaq başı Hər damlası üzü qaşı Saf aynadır Həmiz sular Orada qoşar Şəklimiz var Saf aynadır Həmiz sular Orada qoşar Şəklimiz var Bulaq susar Susar birdən Nəğməsini kəsər çınar Eşkimizdən, ey küsər birdən Küsər bulaq, küsər çınar Çınar bulaq, gəl, gəl deyir Ay nə gözəl, gözəl deyir Sən bir nəğmə Qoşaq Sən bir nəğmə Mən bir nəğmə Car eyləsin Çınar bulaq Eşkimizi bu aləmə Car eyləsin Çınar bulaq Eşkimizi bu aləmə Bulaq susar, susar birdən Nəğməsini kəsər çınar Eşkimizdən, ey küsər birdən Küsər bulaq, küsər çınar Küsər birdən,
küsər bulaq, küsər çınar. Küsər bulaq, küsər çınar. Təşəkkürümüzü bildiririk. Aslan, mən bizim xanım xatın Azəri xanımlarımız lirik musiqilərin məftunudurlar. Çox sevindilər. Gözəl bəstəkarımız, amma yaddan çıxmış bir mahnıdır. Yəni, aha, hələ bəli, ilk dəfə yəqin ki, gənc ifaçılardan, özümü gəncdir, mən ifa elədim. Elza İbrahimovanın musiqilərindən. Allah qəni-qəni rəhmət eləsin. Elza xanım doğrudan da mahnıları mahnı deyil. Hər biri bir əsərdir. Və xanımlarımız elə bax o lirik mahnıları sevdiklərinə görə onlara deyirəm ki, bir balaca ekranlara yaxın əyləşin, sizə bir elan verəcək. Televizorun da səsini bir balaca artırır. Ev işlərində sizə yaxından kömək eləyəcək iRobot-u sizin diqqətinizə çatdırmaq istəyirik. Əziz xanımlarımız, kiçik bir cihazı alıb yerləşdirirsiniz evinizdə. Siz evdə olduz, olmadınız. Evinizi tərtəmiz silib təmizləyir. Xüsusilə, əgər sizin özünüzdə, ailə üzvlərinizdə, xüsusilə uşaqlarınızda allergi xəstəliklərə qarşı bir balaca, deyək ki, belə həssassınızsa, bu problemlərdən əziyyət çəkirsinizsə, bax, bu allergi xəstəliklərinin də qarşısını alır. Çünki bütün tozu evdən tamamilə təmizləyir. Gəlin bir video çarxa baxaq, elə daha yaxından aerobotu görəcəksiniz. Rumba evinizi hər gün süpürür. Hətta siz evdə olmasaz belə. Rumba həftəlik proqramlanma funksiyasına malikdir. Rumba xalçaların üzərinə çıxır. Onun dərinliklərinə nüfuz edərək adi toz soranın toplaya bilmədiyi toz və tükləri toplayır. Rumba evinizdə hər gün işlədiyi üçün gözlə görünməyən tozlar ciyərinizə hopmur və sağlamlığınızı garantiya altına alır. Bronxit və astmadan əziyyət çəkənlər üçün əvəzsizdir. Rumbanın elektrik məsrəfi adi toz soranla müqayisə edilməz qədər azdır. Rumba hündürlükdən düşmür. Divar boyu hərəkət edərək yan fırçalar vasitəsilə küncləri təmizləyir. Rumba avtomatik işə düşür və enerji dolumu üçün bazaya dönür. Tək şəxsiyyət vəsiqəsi ilə, eləcə də World Card-la toz soran robotu evinizdə və ya iş yerinizdə əldə edin. Telefon 012 595 05 25 055 610 0002. Hörmətli tamaşaçılarımız, bax elə biz video çarxı izləyəndə Aslan müəllim mənə dedi ki, təkcə qadınlara niyə müraciət edirsən ki, elə kişilərin də dostu olur, xüsusilə subay kişilər üçün bax bütün ev işlərini görə bilər. Əziz xanımlarımız, əgər siz günorta üçün, axşam üçün bir ləzzətli yemək bişirmək fikrinə düşsəniz, onda həmən bizim proqramdan sonra sirli soba verilişini izləməyi unutmayın. Xuraman xanımın təqdimatında qonaqları da var. Təxminə xanım, Sədaqət xanım qəşəng-qəşəng reseplər deyəcəklər sizə, yeməklər deyəcəklər, ailə üzvləri üçün hazırlayasınız. Bax, bu günləri əziz tamaşaçılarımız, qoy bir daha diqqətinizə yetirim ki, bizim qonağımız kimdir? Sözsüz ki, müğənnilərimizin təqdimata ehtiyacı yoxdur, amma xəbərlərdən sonra bizə qoşan tamaşaçılarımız bilsinlər ki, bizim tarix müəllimimiz bu günləri səhər çağının qonağıdır. 6 saylı məktəbin tarix müəllimidir, həmçinin tarix metod birləşməsinin rəhbəridir, Elmir müəllim Məmmədov. Elmir müəllim, bax... İmanov, dəfələrlə üzr istəyirəm, İmanov, Elmir müəllim. Elmir müəllim, bizim Sovet dövründə, bax, biz hər birimiz, elə siz özünüz də Sovet dövrünün, belə deyək də, məktəb illərini, həmən illərə təsadüf eləyir. Bizim müəllimlərimizin əksəriyyəti qadınlar idi. Sonra müstəqillik dövründə də, bax, bu davam elədi. Amma son zamanlar insanlar arasında, daha çox valideynlər arasında artıq bir fikir formalaşır ki, kişi müəllimlərin məktəbdə olması daha yaxşıdır. Vacibdir. Gənc nəslin, xüsusilə oğlanların formalaşmasına. Bə. Çünki orta məktəbi bitirirlər, eləsə ali məktəbə daxil olunur və birbaşa əskərliyə gedir. Bu uşaq evdə ananı görür, məktəbdə xanımlar da, düzdürmü evdə xanım? Xanımlar və birdən-birə bu gedir, düşür əskərlərin, zabitlərin içərisinə əziyyət çəkirlər uşaqlar. Bu yöndə tamam, nə işlər aparılır? Doğrusu, reallıq həqiqətən də odur ki, kişilərin orta məktəblərə müəllimlik üçün maraqları bir o qədər də yüksək deyil. Bu, təbii ki, ilk öncə kişilərin ailə başçısı olması və daha çox digər peşələri seçmələri ilə bağlıdır. Və bir də sətir altı mənə gəl bir düşüncə formalaşır ki, yəni müəllimlik işi qadın peşəsidir. Belə bir düşüncə yaradır. Çox təəssüf. Mənə elə gəl ki, bu böyük yanlışdır. Çünki həqiqətən də uşaqların orta məktəblərdə, xüsusilə oğlanların, bunların hansı ki, çox həssas dövrlər olur. 8, 9, 10, 11-ci sinif şagirdlərin, bəli, onların o keçid dövrü həddən artıq çox çılğın, emosional və onların öz və his və həyəcanlarını bölüşməyin daha çox ehtiyacı olduğu bir dövr olur. Burada açığın reallığı desək, maddi məsələni də deyə bilərik. Düzdür, bu sahədə çox böyük irəliləyiş var ildən də. Amma təbii ki, bunun da önəmi var. Amma buna baxmayaraq, mənə elə gəlir, getdikcə bura
maraq artır. Adilə bizim öz məktəbimizi götürəndə, müqayisə eləyəndə ilk vaxtlar mənim ora gəldiyim dövrdə olan yəni kişi müəllimlərin sayı indi bu kifayət qədər nəzərə çarpacaq böyük dəyişikliklər var. Kişi müəllimlərin sayı artıb. Burada özü də xüsusilə gənc yaşda ali məktəbi bitirib və müəllimlik peşəsini seçib. Çox uğurla da bunu davam etdirirlər. Mənə elə gəl buna böyük ehtiyac var. Çünki həqiqətən də orta məktəbin son sinif şagirdləri olan oğlanlarla kişi müəllimlərin dost münasibəti, onların arasında bəzən xanım müəllimlərə demədiklərini, deməyə cürət etmədiklərini kişi müəllimlərə deməyə ehtiyacları var. Və biraz da reallıqdır. Düzdür, bəli, orta məktəbdə çox həssas demokratik bir mühit olmalıdır ki, tam bir qarşılıqlı hörmət-ehtiram əsasında münasibət qurulsun. Amma bunun paralelliyində istər-istəməz şagird, bəli, və bir də o kişi biraz zəhmi deyimsə, kişi hardasa o istər-istəməz sözünün kəsəri, bəli, sözünün qüdrətinin təsiri. O evdə necə ailə başçısıdırsa, məktəbdə deyilə sinifin. Onun məncə təsiri daha çoxdur. Mən bu kim müəllimlərə müraciət edirəm ki, bu sahə biraz da diqqət artırsın. Və ümumiyyətcə bu sahəni seçməyənləri də tövsiyə edirəm ki, gəlsinlər və çox uğurlu şəkildə inanıram ki, davam etdirəcəklər. Bəli, əldə edəcəklər. Doğrudan deyilə biz də bax tövsiyə edirik gənclərimizə ki, müəllimliyə daha çox yönəlsinlər və sağlamlıqlarını da yaddan çıxartmasınlar. Xüsusilə məmuru xanımlara demək istəyirəm, gözəl göyçək bizim Azəri xanımlarımız gözəldilər, amma bir balaca da gözəlliklərinə əl gəzdirmək üçün Ömür Klinikasına müraciət edə bilərlər. Çünki Ömür Klinikasında bu sarıdan kosmetoloji bir mərkəz fəaliyyət göstərir. Gəlin sizinlə bərabər bu mərkəzə aid olan video çarxı izləyək. Birinci proseduru başlayırıq üzün təmizlənməsi ilə. Üzün təmizlənməsi kosmetik sütdən istifadə olunaraq birinci başlanılır. Kosmetoloji kabinetdə yaşlanma əleyhinə müxtəlif maskalardan istifadə olunur. Xanımlarda tez-tez rast gəlinən fotoyaşlanma üzdə kəskin qırışlarla özünü göstərir. Damar genişlənməsinin üzdə bilinməsi və ləkələr də bu gördüyünüz maska vasitəsilə tez bir zamanda aradan qalxır. Xəstəyə uyğun olan məhlul hazırlanır. Yəni, hər xəstə üçün individual ayrı olaraq hazırlanır bu preparatda. Yəni, yaşlanma əlamətləri ola bilər xəstədə, qırışlara görə ola bilər seçilsin. Ola bilər cavan şəxs olsun, sadəcə olaraq üzün dərisində həssaslıq artdığına görə həssaslığı azaltmaq üçün istifadə olunsun. Sonra məhlul tamamilə yeridilir xanımın üzünə. Klinikamızda təyin olunan müalicə suları müxtəlifdir. Foto aparatdan, IPL aparatından istifadə olunur. IPL-də də müxtəlif proqramlar var. Arzu olunmaz tüklərin aradan qaldırılması, üzdə olan ləkələrin aradan qaldırılması IPL şüaları vasitəsilə, ondan sonra yaşlanma əlamətlərinin aradan qaldırılması və büst nahiyəsinin liftingi proqramları həyata keçirilir. Bunlardan IPL-in iş prinsipi nəyə əsaslanır? Tükün folikulunun kökünə birbaşa təsir eləyir. Bizə müraciət olunan, ümumiyyətlə arzu olunmaz tüklərlə müraciət edən qızlarımız, xanımlarımıza birinci müayinələrdən müəyyən keçirdik ki, görək bunlarda hansı problem nəticəsində bu tüklənmə meydana gəlibdir. Çünki tüklənmənin meydana gəlməsi çoxdur səbəbləri. Əgər hormonal dəyişikliklər nəticəsindədirsə, biz daxili müalicə ilə birlikdə bu prosedurları həyata keçirdikdə 3-6 prosedura tamamilə arzu olunmaz tüklərdən azad olmaq mümkündür. Termomaskadır. Bunun xüsusiyyətləri nədən ibarətdir? Dərini daxildən, dərindən təmizləyir. Dəridə olan toksinləri dərinin xaricinə çıxmasına kömək eləyir.
dəridə olan komedonların açılmasına kömək eləyir. Eyni zamanda da üz qan dövranını yaxşılaşdırır. Yəni, üç prosedur birlikdə həyata keçirik biz bu nəticəsində. Termogellər üzə çəkilir. O gellərin xüsusiyyəti ondan ibarətdir ki, istiliyin təsirindən dərinin daxilinə keçir. Daxildə olan çirkdir, komedonlardır, yəni lazımsız maddələri, toksinləri dərin səthinə çıxardır. 20 dəqiqə qalır maska üzdə. 20 dəqiqədən sonra biz maskanı açırıq, üzü siləndə üz təmizlənmiş vəziyyətdə olur. Adətən xanımlar üzün təmizlənməsi prosedurundan çəkinirlər. Çünki bu prosesdən sonra üzdə qızartılar hiss olunur. Lakin Ömür klinikasındakı kosmetoloji kabinetdə üzə heç bir mexaniki təsir göstərmədən termomaska aparatı vasitəsilə üzdəki toksinlər tamamilə təmizlənir. Bunlar ionizasiya və stimulyasiya aparatı da eyni zamanda. İonizasiya burada iyonlaşmış gellərdir xüsusi. O iyonlaşmış gellərin dəriyə, yəni sürtülür. İonizasiya nəticəsində dərinin müəyyən dərinliyinə o gellər gedir. Bu necə ki, mezoterapiyada biz iynələrlə dərinin müəyyən qatlarına dərman preparatı yeridirik, eyni xüsusiyyəti daşıyır. Sadəcə olaraq aparatla həyata keçirilir. İynədən qorxan xanımlarımız üçün o bu proseduru həyata keçiririk. Yəni onun da tərkibində mezoterapiyada biz müxtəlif dərman preparatlarına məsəl üçün istifadə edirik. Vitamin C-dən istifadə edirik, vitamin A-dan, yəni bir çox vitaminlərdən istifadə edirik. Necə ki, gialuron turşusundan necə ki, istifadə edirik. Həmin gellərin tərkibində də az miqdarda bunlardan var və onların yeridilməsi də bu ionizasiya prosesi ilə həyata keçirilir. Üzdə olan bütün problemlərlə Ömür klinikasının kosmetoloji kabinetinə və həkim kosmetoloq Şumara Qaracayevaya müraciət edə bilərsiniz. Hörmətli tamaşaçılarımız, proqramımız davam eləyir. Aslan müəllim, sizin Sevda xanımla deyəsən bir işbirliyiniz, bir ortaq mahnı bölüşümünüz də var. Bu barədə bir informasiya verərdiniz tamaşaçılarımıza. Bizdə birisi necədir? Bizə nəsə Sevda xanımla biz ailəvi dostuq, neçə illərdir dostuq. Amma heç vaxt yəni duet birliyimiz olmayıb. Birdən-birə nəsə oturduq elə söhbətdə, dedi, sən müğənni, mən müğənni. Bəlkə bir dənə bir... Mahnı oxuyaq. Sənətlərə çox şeylər elə birdən-birə olur. Birdən-birə. Gəl görək neynəri. İlk orasıdır ki, oxumuşum mahnını. Allah studiyamızın canını salamat eləsin. Nəysə yetinməli. Gələn dəfə gələndə. İnşallah bizim üçün gətirərsiniz. Mən dedim, Uşa Sevda xanım mahnını da gələcək. Gəşəyin mahnı oldu, amma ki, gətirib çıxardım. İnşallah gələn dəfə gözləyəcək sizin mahnınızı. Hörmətli müəllimimiz. Bax, Əlbəy Hüseynzadənin çox gözəl bir sözü var. Gənclər üçün o sözü mənə elə gəlir ki, tez-tez təkrarlamaq lazımdır. Deyir, dininə sahib olacaqsan, millətinə sahib olacaqsan və müasir dünya ilə əyaqlaşmaq üçün, bax, bu müasir texnologiya, müasirliyə sahib olacaqsan ki, bir yana gedib çıxasan, o özünün, o mənsub olduğun toplumu da özünlə bərabər harasa aparıb çıxardacaqsan. Bugünlər mən bilirəm ki, məktəblərimizdə ən aşı şagirdlərimiz də var, yaxşı oxuyan şagirdlərimiz var. Əgər belə olmasaydı, ali məktəblərə yüksək ballarla daxil olan şagirdlərimiz olmazdı. Hər il təbliğat eləyirlər, elə bütün televiziya kanalları da, radiolar da verir, 700 balla neçə bizim şagirdlərimiz ali məktəblərə daxil olurlar. Ən çox tarix dərslərində şagirdlərimizi maraqlandıran suallar nədir? Hansı sual olur ki, dəfələrlə bax bu sual üzərində siz müzakirə aparırsınız? Doğrusu uşaqlar sualları onların xarakterinə uyğun qoyurlar. Məsələn, daha çox çılğın, emosional uşaqlar daha çox müharibələrlə bağlı maraqlanırlar. Bəli. Hansı müharibələr? Bu 100 illik müharibə, Birinci Dünya müharibəsi, İkinci Dünya müharibəsi. Daha çox analiz etmək, daha çox araşdırmağa meyilli uşaqlar isə daha çox bunun baş vermə səbəbləri ilə bağlı sual verdilər. Bunun nə ilə nəticələnəcəyini, nəticələndiyini sual verir, araşdırırlar. Bəzi uşaqlar da var ki, ümumiyyətcə mədəniyyətlə bağlı suallar verirlər. Bu ümumiyyətcə xarakterlə bağlı, bəli, mədəniyyətin nəyi ilə, abidələrlə bağlı, tarixdəki məşhur memarlarla bağlı. Yəni, hər uşağın fərdi olaraq öz maraq dairəsi var. Amma ümumiyyətlə yanaşsaq ki, daha çox üstünlüyü verilən sual tipi və yaxud yanaşma sayəsi daha çox bu...
ümumi müharibələrlə bağlı. Müharibələrlə bəli, bağlı. Tarixi hadisələrdən daha çox maraq doğuranla bağlı. O elə bizim o deyir o qanımızdan, kökümüzdən, soyumuzdan bağlıdır. Çünki Türk milləti həmişə cəngavər millət olub. Bu arada təşəkkürlərimizi bildirmək istəyirik hörmətli tamaşaçılarımız. Ömür Klinikasının adını çəkmək istəyirik. Ömür Klinikasında 4D formatlı ultrasəs aparatı fəaliyyət göstərir ki, bax bunun vasitəsilə ana bətnində olarkən dönün əgər fiziki qüsurları varsa, əlində, ayağında, gözündə, bədənin müxtəlif nahiyələrində həmin fiziki qüsur əvvəlcədən valideynlərə bildirilir. Əgər onun müalicəsi mümkündürsə, bax o həyata keçirilir. Buyurun müraciət edə bilərsiniz. Sani qrupa da təşəkkür eləmək istəyirik əzizlərimiz. Tək şəxsiyyət vəsiqənizi götürün, yollanın Sani mağazasına ürəyiniz istəyən malları ən aşağı kredit şərtləri ilə, hətta faizsiz kreditlərlə əldə edin. Gəlin də sizinlə bərabər ayrılaq reklam dəqiqələrinə. Reklamlar. Biraz öncə hörmətli tamaşaçılarımız elə bizim hörmətli müəllimimiz qeyd elədi ki, şagirdlərin daha çox marağı bax müharibələr haqqında sual verirlər. Mən bilirəm ki, bizim şagirdlərimiz idman sahəsində daha çox maraq göstərdilər. Elə ona görə də bax diqqətinizə yetirmək istəyirəm ki, bu günləri Lider televiziyasının efirində Ay Ev Yiyəsi verilişinə baxa bilərsiniz. Bizim o ağ canavar ləqəbli bir idmançımız var, Eduard Məmmədov, kim boksçudur. 5 qat Avropa çempionudur, 15 qat Azərbaycan çempionudur. Polkovnik Leyti anadır. Bax elə mənim üçün, özüm üçün də tamaşaçı kimi maraqlıdır. Görüm o Ay Ev Yiyəsi deyərək kimin qapısını döyəcəklər və onları necə qarşılayacaqlar. Buyurub siz də baxa bilərsiniz. Deyəsəm. Baxa bilərsiniz hörmətli tamaşaçılarımız. Elmir müəllim, bax tarix kitablarımızda siz metod birləşmənin rəhbərisiniz. Ona görə mən bu sualı sizə verirəm. Tarix kitablarının daha səlis və aydın dildə yazılması çox önəmlidir. Hətta müəyyən ifadələr var ki, o ifadələrin düzgün işlədilməməsi, hətta cümlələrdə sözlərin yerinin dəyişik olması axırda fikrin başqa bir yönə istiqamətlənməsinə gətirib çıxardı. Bax, buna necə riayət edirsiniz? Doğrusu, dərsliklərlə bağlı çox müzakirələr aparılır. Bəli. İstənilən məqamda baxanda hər kəs bu istiqamət öz fikrin deyil. Tam məlumatı olan da, ümumi axara qapılıb gedən də və s. Biz birinci növbədə bir şey yanaşmalıyıq. Dərslik necə olmalıdır, necədir, necə idi? Bəli. Biz birinci əvvələ baxmalıyıq. Təbii ki, hər bir şeyə mənə ilə gəlir tənqidi yanaşmaq ən asan tərəfidir məsələnin. Tənqidi tərəfindən bərabər məsələnin tərbiyə edici və daha çox düzəldici tərəfinə baxılmalıdır. Biz birinci əvvəlki dövrlərə baxdıqda kitabların vəziyyəti, dərsliklərin hansı vəziyyətdə olması, nə qədər informasiya yanlışlığı və yaxud da ki, məlumat yığını ibarət olduğu indiki dövrə baxdıqda. Təbii ki, ideal bir iş mümkün deyil. Özdə ki, bu sahə elmlə, təhsillə bağlıdırsa, burada istər-istəməz hansısa çatışmayan cəhətlər ola bilər. Amma bir şeyi nəzər yetirməli ki, bunun üzərində mütəmadi iş gedir. Bunun özü bir təqdirə layiq bir haldır. Mən demirəm, ən mükəmməl səviyyəyə çatdırılıb. Amma kifayət qədər təkmilləşdirilib. Yenə də müəyyən dəyişikliklərə, müəyyən yumşaldılmağa, dilinin biraz da sadələşdirilməyinə ehtiyac var. Amma bu deyəmir, bu proses davam edir. Və ən müsbət tərəflərindən biri budur ki, Təhsil Nazirliyində dərslik və nəşriyyat şöbəsi bu sahədə tam bir demokratik mühit təşkil edib. Çünki biz birbaşa bu məsələnin iştirakçısı olduğumuz üçün bütün müəllimlərə müraciət edilir. Bütün elm sahəsində çalışan insanlara müraciət edir. Təklif və fikirlərinizi yazılı formada Təhsil Nazirliyinə bildirəsiniz. Və bundan təbii ki, bütün çatışmayan qüsur nöqsan nə varsa birlikdə müzakirə edək, birlikdə aradan qaldıraq və daha mükəmməl bir şey ortaya çıxardaq. Və bunun üçün mənə də gəlir, görülən işlərə də təşəkkür və çox sağ ol deməklə bərabər. Və bu davam etdirilməlidir ki, necə ki, etdirilir. Çünki istər-istəməz dərslikdə olanlar şagirdin yaş səviyyəsinə, bilik səviyyəsinə, dünya görüşünə və eyni zamanda mən deyərdim ki, ailəni də nəzər alaraq bu tərtib olunmalıdır. Yenə deyirəm, çox böyük dəyişiklik və irəliləyişlər var. Həqiqətən də siz təsəvvür edin ki, əvvəlki dövrlərlə müqayisədə məsələn, Azərbaycan xanlıqları yadınızda da çox nazik bir kitab idi. Mövzularda paraqraflar vardı, çox böyük 5-10 səhifə, indi çox qısaldılıb. Və lakanik aldı. Əvvəlki kitablara baxanda iki kitab birləşdirilirdi, bir kitab alına salınırdı, sadəcə bir korrektə xarakterli informasiyalar verilirdi. Bəli. Amma indi daha aydın, daha səlis. Yenə deyirəm, bu mən demirəm, bu mükəmməldir. Amma
Bu yöndə işlər gedir. Elmir müəllim, bax, maraqlıdır ki, təkcə bizim Azərbaycan tarixini oxumaqla yanaşı, bizim övladlarımız ümumilikdə Türk tarixini, ortaq Türk tarixini öyrənməlidirlər. Bu yöndə bax, bizim alimlərimiz də, elə Türkiyədə yaşayan alimlər də yadımdadır ki, müzakirələr getdi. Hətta bizim məclis, Milli Məclisdə də bu müzakirələr getmişdi ki, alimlər, tarixçilər birlikdə ortaq Türk tarixi deyilən bir tarixi artıq yazıb onu mükəmməl şəkildə təhvil verməlidirlər. Doğrudur, mənə elə gəlir ki, bu çox gözəl təklifdir. Çünki hər bir şəxs bir şey başa düşməlidir. Bizim köklərimiz hara gedir? Bizi birləşdirən nədir? Bizim ümumi haradan başlamışıq, necə gəlmişik, hara gedirik, hansı tariximiz var, bizi birləşdirən ortaq məqam nədir? Ortaq mədəniyyət. Bəli, ortaq mədəniyyətlərimiz, ortaq bizim dilimiz, bəli, dilimiz, hər tərəfi, hər sahədə yanaşsa, ortaq yazımız, ortaq bizim dilimiz, tariximiz, hər bir şey. Və bu sahədə ümumi bir fundamental bir kitab kimi, hətta mən deyədim bəlkə də orta məktəb dərsliklərinə də əlavə edəsə. Bəli, 7-ci sinifdə var Türk dünyasının tarixi ilə bağlı, Türklərin yaratdığı böyük imperiyalarla bağlı. Kifayət qədər çox ətraflı paraqraflar, mövzular var. Ahun imperatorluğu, Qərbi Hun, Göytürk, Xəzər, Uyğur xaqanlığı, Qəznəvlər kimi imperatorluqlar. 8-ci sinifdə Osmanlı imperatorluğundan geniş bəhs edilir. Amma siz dediyiniz kimi bu da mükəmməl olardı, mənə elə gəlir ki, ortaq Türk tarixi və yaxud Türklərin tarixi başlığı ilə bir dərslik kimi və yaxud da ki, bir dərs vəsait ola bilər, vəsait əlavə vəsait. Və yaxud da ki, əlavə vəsait, siz demişkən. Çünki alternativ dərsliklər belə bir şey var. Hər kəs bundan sərbəst istifadə edə bilərdi. Çünki Türklərin o qədər böyük və o qədər möhtəşəm və o qədər qürur duyulası tarixi var ki, 16 imperatorluqlar olub Türklərin. Və Türklərin ən öndə xarakteri, xüsusiyyəti odur ki, onlar əsarəti sevməyiblər. Bəli. Onlar azadlığı seviblər. Və ən məsələ odur ki, Türklər getdiyi yerlərə mədəniyyət aparıblar. Bəli. Türklər getdiyi yerlərdə mədəniyyəti məhv etməyiblər. Türklər o mədəniyyətləri qoruyub saxlayıblar. Hətta kiçik etnik xalqlar belə orada öz dilini, dinini, inancını belə saxlayıb. Bax, adi bir məqam deyək, məsəl üçün, dünya tarixində Attila çox böyük nəhəngdir. Tərəfli, tərəfsiz, hər kəsin qəbul etdiyi bir, böyük bir siyasi xadim, sərkərdə Türk cəngavəridir. O, böyük Avropanın şərqini tamamilə bütün böyük bir imperatorluğa qatmışdı. Müasir dövr Çexoslovakiya, Polşa, Macaristan, Almaniya və s. Siz təsəvvür edin ki, onun yanında bir məclis kimi bir qurum fəaliyyət göstərirdi. Bu məclisdə bütün xalqların öz nümayəndəsi vardı. Bəli. Və həmin xalqların nümayəndəsi öz dillərində danışırdılar və öz xalqlarının bütün problem və ehtiyaclarını çatdırırdılar Attilaya. Bu nədən xəbər verir? Tam bir demokratik bir mühitdən xalqlara öz dilində. Amma çox təəssüf ki, müasir dövrdə bizsə daim bunun deməli çətinliklərini yaşamışıq. Xalqımızın dilimizi, mədəniyyətimizi, tariximizi əlimizdən qurtarmağa bəli. İçərimizdə olan etnik qruplara ki, yer amma bizdə yaradılan şəraitə baxırıq. Hər kəsin öz dilində, öz dilində sərbət. Bugün elə 24-də yaxın etnik qrup var bəli, Azərbaycanda və toleransiyasına bunlara yaxınlaşır. Bəli, şərait yaradılır. Bu çatdırılmalıdır. Türklərin tarixdə oynadığı böyük rol. Türklər dünyanın Avropanın xəritəsini dəyişməsində, Türklərin dünya mədəniyyətinə, dünya elminə, dünya sivilizasiyasına, dünya incəsənətinə bəxş etdikləri yeniliklər. Biz İbn Sinalardan, Fərabilərdən, biz Əcəmilərdən, Tusilərdən, Mövlanələrdən danışmalıyıq. Biz müğənnilər çox gəlir ölkələrdə. Mənə çox maraqlıdır. Hər ölkəyə gedəndə mənə maraqlıdır onların tarixi abidələri. Bəzi ölkələr var, o bir bədbəxtçilikdir. Onların heç ümumiyyətlə tarixi abidələri yoxdur. İndi ad çəkmək istəmirəm. Amma doğrudan da türk dilli ölkələrində, məsələn, Özbəkistanın Səmərqənd, Buxara, Xiva, nə bilim, Qazaxıstan, Türkistan, dəhşətdir, çox maraqlıdır. Dünyanın incisi olan Tac Mahalın elə özünü türklər gedir. Dubai çox gözəldir, Dubai çox gözəldir, müasir şəhərdir. Amma İstanbul ondan qat-qat gözəldir, çünki tarixi. Hər adımı bir muzeydir, bir əfsanədir. Bugünün Bakının özü də, mən çox fikir vermişəm, hətta efirlardan göstəriləndə görürəm ki, müasir bir binadır. Və elə bir ki, tarixi bir bina və çəkilişi elə aparıblar, göstərirlər roliklarda da, tez-tez kanallarda, liderin özündə də. Görünür ki, müasir və tarixi binanın sintezi. Doğrudur. Başqa gözəllikdir o, valla. Sözsüz, bax, elə tarix kitablarımızda da müəllimin sözünə qüvvət, bax, o tariximizlə müasir dövrümüz bir-birini tamamlayır və tamamlamalıdır ki, tariximizi öyrənək, tariximizə söykənək və gələcəyimizi onun üzərində quraq. Çünki, həqiqətən də, hadisələrin, tarixin necə olmalıdır, necə olmasından çox, bunu necə çatdırmağından çox şey asılıdır. Çünki ola bilər ki,
çox haqlı, çox həqiqət, reallığa söykənən ola bilər. Amma sən bunu çatdırmaqda əgər acizsənsə və doğru çatdırmırsansa, düzgün istiqamətləndirmirsənsə, bunun heç bir əhəmiyyəti yoxdur. Mən elə gəlir. Bunun üçün hökmən Azərbaycanda gənclik müasir dövrdə yalnız elm və təhsilə istiqamətlənməlidir. Yəni, vətənpərvərlik deyəndə hər kəsin əlinə silah alıb, o hərbi formanı giyib cəbhədə vuruşması demək deyil. Əgər bir müəllim kimi mən qarşımda olan şagirdləri o düşüncədə, o ruhda böyüdürəmsə, mən artıq vətənpərvər insanam. Qısa bir dənə misal deyim isə. 1870-71-ci illərdə Fransa ilə Almanya arasında böyük bir müharibə baş verir. O dövrdə Alman qoşunlarının komandanı Bismarck olurdu. Deməli, Almanlar qalib gəlirlər və ona müraciətlə deyirlər ki, var olsun Alman əskəri ki, Fransız əskərindən üstün oldu. Bismarck deyir, xeyr, elə deyil. Sağ olsun Alman müəllimi ki, Fransız müəllimindən üstün oldu. Çünki Alman müəllimi elə bir gənclər yetişdirdi ki, Fransız əskərindən daha çox vətənpərvər oldu. Bunun üçün ilk növbədə bu bir sahənin, bir şəxsin, bir hansısa qurumun üzərinə yıxılmalı deyil. Buna kompleks yanaşılmalıdır. Bəli, ümumilikdə. Ailədən başlayaraq, hətta bağçalardan yanaşaraq. Çünki mən elə gəlir ki, uşaq plastindir. Ondan nə fiqur düzəlsin, o olacaq. Və yaxud uşağın beyni ağ bir lövhəyə bənzəyir. İfaçılara qədər, ifaçılara qədər. Mahnı da gərək ola, belə mahnılar olmalıdır. Mükəmməl bir, çox gözəl dünyaca sayılan, tanınan bir həkimimiz varsa, bu dünyanın reklamıdır. Bir idmançımız var, bu da öz sayəsində vətənpərvərdir. Yəni, konkret, hansı ancaq bunu hərbiyə istiqamətləndirmək ki, vətənpərvərlik, hər kəs öz sahəsində, öz işini mükəmməl yerinə yetirə bilsə, məsələn, məktəbdə mənə elə gəlir ki, ən vətənpərvər uşaq, şagird, məktəbin ən əlaçı şagirdidir. Deməli, onun üzərinə düşən vəzifəni o olduğu kimi yerinə yetirir. Mənim üçün çox maraqlıdır ki, bu günləri bir balaca deyək ki, o müəllimlərin yaxşı işlərindən, qürurlu işlərindən danışdıq. Müəllimlərin çətinlikləri nədir uşaqlarla müəllimlər arasında? Çünki bugünkü şagird artıq dünənki şagirdlər deyil. Doğrudur. Bugünkü şagirdlərin o dünya görüşü də artıqdır. Bugünkü şagirdi müəllim o 45 dəqiqə ərzində mən belə başa düşürəm, bəlkə də səhv eləyirəm. O bir yerə fikrini, ümumi sinifin fikrini bir yerə cəmləmək asan məsələ deyil. Tamamilə doğrudur. Müasir dövrün ən mənəli çətinliyi müasir müəllimlərin, müasir şagirdlərin ayaqlaşması. Aha, əsas məsələ. Bu çox çətin və həqiqətən də böyük yük tələb edən məsələdir. Nə üçün? Çünki bizim, məsəl üçün, bayaq da siz xatırlatdınız ki, düşüncəmizdə bir fikir formalaşmışdı. Müəllim bəlkə də yemək yemir, bəli. Müəllim bəlkə də su içmir. O psixologiya, mənə elə gəl, indi artıq öz qüvvəsini itirməyə doğru gedir. Nə üçün? Çünki reallıq budur. O cür düşünməkdənsə, mənə elə gəl, bir şey fikirləşməliyik. Şagird müəllimə qarşı olan hörmət ehtiramından, ona olan o sevgisindən, onun yüksək verdiyi dəyərdən, məsələyə o cür yanaşılmalıdır. Müəllim də bir şey başa düşməlidir. Çünki müasir dövrdə həqiqətən də artıq uşaqların böyük əksəriyyəti çox ərköyün böyüyür evlərdə. Bəli. Və onlarla sinifdə rəftar eləyərkən mümkün olduğu qədər çox həssas davranılmalıdır. Onların yaş dövrü, psixologiyası, xarakteri nəzərə alınmalıdır. Bir dəfə sinifdə ümumi belə bir müzakirə əsnasında şagirdlərə mən ümumi fikrim dedim ki, müəllim əslində gərək aktyor olmalı sinifdə. Aha. Ha, uşaqların biri dedi, müəllim, deməli, indi qədər siz rol oynayırsınız. Shakespeare'in gözəl sözü var, deyin, həyat özü bir səhnədir. Əslində dedim ki, rol oynuyordum, amma mənə elə gəl, bu müsbət roluydu. Müsbət roldu. Məsəl üçün, bəli. Arzu eləyirəm ki, siz həmişə müsbət rolda olasınız mənim. Qarşınızda eğer 30 nəfər şagird varsa, 30 xarakter var. Gözəl. Mən 30 xarakterə düşməliyəm. Ən çox sizin rejissor rolundasınız. Mən elə bax, buradan üzümü tuturam. Müəllimimiz 6 nömrəli, 6 saylı məktəbdə tarix müəllimidir. 6 saylı məktəbin uşaqlarına ki, belə bir müəlliminiz varsa, xoşbaxtsınız. Müəllimimizdən istifadə edin, 45 dəqiqə ərzində biliyinin hamısını çəkin, alın ondan. Bu arada təşəkkürlərimizi bildirmək istəyirik bizdə. Hörmətli tamaşaçılarımız, verilişimizə dəstək olan sponsorlarımıza, Ömür Klinika adını çəkmək istəyirik, xüsusilə gənc valideynlərimizə, hamilə olan xanımlarımıza, əgər hamiləsinizsə bətində olan dölün əgər fiziki qüsuru varsa, bax bununla bağlı Ömür Klinikasına müraciət edə bilərsiniz. 4D formatlı deməli ultrasəs aparatından istifadə eləməklə dəqiqliklə bilə bilərsiniz ki, ana bətində olan uşaq tam sağlamdır, yoxsa yox. Mütləq istifadə eləmək lazımdır. Sani qrupa da öz növbəmizə təşəkkürümüzü bildiririk ki, verilişimizə dəstəkdir və ən aşağı kredit şərtləri ilə bizim sevimli tamaşaçılarımızı hər zaman gözləyir. Tamaşaçılarımıza
Təşəkkür edirik ki, bizimlə birlikdə oldular. Baxdılar və qonaqlarımıza dərin təşəkkürümüzü bildiririk. Müəllim, sağ olun, təşəkkürümüzü bildiririk. Hər zaman tələbələrinizin yanında başı uca olasınız. Çox xoş oldu. Sağ olun, təşəkkür. Aslan müəllimdən bir mahnı istəyirik. Hanım, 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 hanım eyleyli. Sensem benim can dermanım. Ben...